Salam əziz doqquzuncular. Bugün biz sizinlə İlyas Əfəndiyevin Qarıdağı əsəri üzərində işləyəcəyik və Qarıdağı əsərinin sizcə əsas ideyası nədir? Bu suala cavab vermək üçün biz hökmən əsərin məzmunu ilə tanış olmalıyıq və verilən tapşırıqları icra etməliyik. Qarıdağı mətni Azərbaycanlıların qədim yaşayış məskəni mətnindən hansı xarakteri xüsusiyyətlərinə görə fərqlənir? Bizdən soruşulan suala cavab vermək üçün biz hökmən mətnin məzmunu ilə tanış olmalıyıq. Mətni oxuduqdan sonra görürük ki, bu əsər bədii əsərdir. Və Azərbaycanlıların qədim yaşayış məskəni mətni elmi mətindir. Bu isə bədii əsərdir və hekayə janrındadır. Müəllifi İlyas Əfəndiyevdir. İkinci tapşırıqda bizdən soruşulur ki, mətində hansı cümləyə əsasən yerli əhalinin mərd, mübariz və qürurlu olduğunu deyə bilərsiniz. Əziz şagirdlər, elə mətnin birinci cümləsindən biz oxuyuruq ki, şəhər 39 gün mühasirədə qalaraq uzaq məmləkətdən gələn şahın qoşunu ilə vuruşdu. Və yerli əhalinin ikinci abzasın birinci cümləsinə baxın, yerli əhalinin inadından və təslim olmaq üçün dəfələrlə edilmiş təklifi rədd etmələrindən qəzəblənmiş şah. Biz bu cümləni də oxuyanda görürük ki, yerli əhali necə mərd, mübariz və qürurlu öz torpağını qoruyur. Üçüncü tapşırıqda isə hansı atalar sözü mətnin ideyasına uyğundur? Bizə bir neçə atalar sözü verilir, səbir edən salamat olar, nə tökərsən aşına o çıxar qaşığına, daldan atılan daş topuğa dəyər, yüz ölç bir biç. Nə tökərsən aşına o da çıxar qaşığına atalar sözü bu mətnin ideyasına daha uyğundur. Nə üçün vəzir qorxunc təqdim edilir? Bu, onun fiziki qüsuru ilə bağlı idi mi? Bilirsiniz ki, o taygöz idi və müəllif onun qorxunc olmasını təkcə xarici görkəmi ilə deyil, onun daxili də çox iyrənc insan idi və o insanların qanını tökməkdən doymurdu və insanlara zülm etməkdən zövq alırdı. Və bu əsərdə buynuzsuz qoçun qisası buynuzlu qoçda qalmaz atalar sözü də bu əsərin əsas ideyasına uyğun atalar sözlərimizdəndir. Əziz şagirdlər, sizə 10-cu tapşırıqda başqa bir mətn verilir və mətnin ardıcıllığı pozulub, siz həmin ardıcıllığı bərpa edərək mətnin məzmununu öyrənməlisiniz. Mətnin məzmununu oxuduqdan sonra siz tapşırıqları icra edəcəksiniz. Əvvəla mətnin ardıcıllığına fikir verin, əvvəl gəlir 4-cü hissə, 1-ci hissə, 3-cü hissə və 2-ci hissə. Gəlin görək bu mətnlə bağlı bizə hansı tapşırıqlar verilir. Bərpa etdiyiniz mətnin Qarıdağı hekayəsi ilə məzmun baxımından hansı oxşarlığı var? Bəs hansı cəhətinə görə fərqlənir? Fərqlənir janr baxımına görə, oxşar cəhətləri isə hər ikisində, deməli, birində Qarıdağında təpə əmələ gəlir, bu mətndə isə göl və bulaq əmələ gəlir. Mətni adlandırın və seçiminizi əsaslandırın. Əziz şagirdlər, bu mətnin adını xanın ağıllı qızı və yaxud maral gölgə adlandırmaq olar. İkinci xananın içində nöqtələrin yerinə arzu, istək, dilək sözlərindən hansı yazılsa daha məqsədə uyğun olar. Çoban bu təklifi qəbul etdi və işə başlayır. Xan qızının arzusu yerinə yetir. Əziz şagirdlər, burada ikinci xanada üslub səhvlərini müəyyənləşdirin bizə, tövsiyə olunur. Qəbul etdi və işə başlayır. Zaman fərqlərini görürsünüz. Eyni zamanda burada eşidən bilən xan qızı marala əhsən dedi cümləsində də deməli durğu işarələri buraxılmışdır. Biz həmin tapşırıqları yerinə yetiririk və eşidən bilən xan qızı marala qoşa nöqtə qoyuruq. Əhsən, bu vasitəsiz nitqdir, dedi, dırnağı bağlayıb, tire qoyub, dedi, yazırıq. Üçüncü tapşırıqda isə xan qızının fikrini bilmək istəyir. Maral, qoşa nöqtə, tire, abzastan, mənim öz şərtim var,
Kəpəzin sinəsində gözəl bir göl quruyur. Mən o oğlana ərə gedəcəyəm ki, həmin gölə dağdan bir bulaq çəkdirsin. Virgül, tire və deyir. Vasitəsiz nitq bitir, deyir müəllifin sözüdür. Bu durğu işarələrini bərpa etmişik. Əziz şagirdlər, müharibə və mühazirə sözlərinin məna fərqi sizdən soruşulur. Müharibə dövlətlər arasında mütəşəkkil silahlı mübarizə, hərb, dava deməkdir. Mühazirə isə ali məktəbdə hər hansı bir fənnin professor və ya müəllim tərəfindən şifahi şərhi leksiyadır. Mətndə altına xətt çəkilmiş öldülər sözü vəfat etdilər, həlak oldular sözləri ilə əvəz edilərsə, cümlənin məzmununa xələl gələrmi? Niyə? Əziz şagirdlər, vəfat etdilər, həlak oldular. Bilirsiniz ki, bu sözlər bu ataya və oğla aid oluna bilməz. Çünki onlar xalqa zülm edən, zülümkar insanlar idi və şah ilə oğlu dəhşətli əzablardan sonra öldülər sözü onlara elə uyğundur. Bununla bağlı bizim növbəti tapşırığımızda verilən tapşırıqları icra edərkən, siz görəcəksiniz ki, məna incəlikləri hər bir cümlədə necə əxs olunur. Nöqtələrin yerinə sağ sütundakı sözlərdən uyğun olanını seçin. Nadir xəstəxanada özünə gəlib dənizdə qəzaya uğradıqlarını və dörd yoldaşının fırtınada həlak olduğunu həkimə söylədi. Oqtay, of Firəngiz! Niçin gəldi, niçin daim həyatımın keçidlərində görünüb məni məhv etmək istəyirsən? Şah İsmayıl üzünü ovucuları arasına alıb oturmuşdu. Hazırlıqsız gəldim, mənim günahımdan görünə qədər igid bada getdi, dedi. Bu cümlədə bada getmək sözünü yerləşdirmək lazımdır. Aslanbəyev 1901-ci il dekabrın 7-sində Peterburqda vəfat etmişdi. Üçüncü cümlədə durğu işarələrini bərpa edin. Şah İsmayıl üzünü ovucuları arasına alıb oturmuşdu. Bu müəllifin sözüdür. Müəllifin sözündən sonra qoşa nöqtə qoyuruq və dırnaq açırıq. Vasitəsiz nitqi dırnaq içərisində yazırıq. Hazırlıqsız gəldim, mənim günahımdan görünə qədər igid bada getdi. Vasitəsiz nitqdir, dırnağı bağlayırıq. Nəqli cümlədir və nəqli cümlə olduğu üçün ondan sonra virgül tire qoyub müəllifin sözünü yazırıq. Əziz şagirdlər, bu cümlənin sxemi də aşağıdakı kimidir. Böyük M, qoşa nöqtə, dırnaqlar içərisində V, dırnağı bağlayırıq, virgül tire və kiçik M yazılır. Bunlardan biri kibirlə sözünün leksik mənasıdır. Əziz şagirdlər, kibirlə, lovğalıqla burada özünü lovğa aparmaq sözünə uyğundur. Qaradağı mətnində altından xətt çəkilmiş vasitəsiz nitqli cümlələrin sxemlərini qurun. Əziz şagirdlər, burada nə danışırsan vəzir deyə şah ayağa qalxdı. Burada deməli nə danışırsan vəzir vasitəsiz nitqdir. Bu dialoqda verildiyi üçün dırnaqlarla yox, qarşısında tire qoymaqla və nida cümləsi olduğu üçün nida işarəsi qoyulur, tire çəkilir və müəllifin sözü deyə şah ayağa qalxdı, kiçik M-lə işarələnir və müəllifin sözündən sonra nöqtə qoyulur. Şah qəzəblə soruşdu, bəs falçı nə oldu? Burada şah qəzəblə soruşdu, qoşa nöqtə qoyuruq, bəs falçı nə oldu? Bu, vasitəsiz nitqdir və həmin cümlənin sxemi də böyük M, qoşa nöqtə, tire, böyük V və sual işarəsi kimi qeyd olunur. Aha, deyə şah kibirlə gülümsədi bu cümlə dialogda olduğu üçün. Deməli, tire, vasitəsiz nitq və müəllifin sözü M hərfi ilə işarə olunur. O, dünyanın ən nadir çiçəklərindən çəkilib. Əziz şagirdlər, burada da birinci vasitəsiz nitq gəlir və dialogdadır. Ona görə də dırnaqlardan istifadə etmirik. Tire qoyuruq qarşısına, böyük V, virgül, çünki nəqli cümlədir, tire və M hərfi ilə işarə edib nöqtəni qoyuruq. Zəhər, hökümdarın sinəsindən vəhşi bir səs qopdu.
Əziz şagirdlər, bu da dialoqdadır. Vasitəsiz nitq, nida işarəsini qoyuruq sxemdə və tiri çəkib müəllifin sözünü emlə işarələyirik. Mətndəki fərqləndirilmiş cümlələri dəftərinizə köçürün. Həmin cümlələrdə vasitəli nitqi və müəllif nitqini göstərin. Cümlələrin sxemini qurun. Sxemlərdə durğu işarələrin düzgünlüyünə riayət edin. Altından xətt çəkilmiş cümlələrlə fərqləndirilmiş cümlələrin sxemində hansı fərq gördünüz? Əziz şagirdlər, sizə həmin nümunə verilib çalışmada, siz o tapşırığı yerinə yetirirsiniz və bugün biz sizinlə yeni bir qaydanı öyrənəcəyik. Vasitəsiz nitq müəllifin sözləri arasında da işlənə bilir. Bəs bu zaman sxem necə dəyişir? Əziz şagirdlər, dırnaq işarəsi daxilində verilən vasitəsiz nitqdən əvvəl qoşa nöqtə işarəsi qoyulur. Baxın bu cümlələrə. Deməli, bunların sxemləri bu cür olur. Müəllifin sözü qoşa nöqtə, vasitəsiz nitq dırnaq içərisində, virgül, bu nəqli cümlənin sxemidir, tiri və m. Dırnaqdan sonra virgül işarəsi sondakı müəllif sözündən əvvəl isə tiri işarəsi qoyulur. Müəllifin sözləri vasitəsiz nitqin arasında işləndikdə isə artıq bu zaman sxemimiz dəyişir. Baxın, vasitəsiz nitq gəlir, müəllifin sözü vasitəsiz nitqin arasında işləndiyi üçün ondan əvvəl virgül tiri qoyulur və kiçik V yazılır. Nəqli cümlə olduğu üçün dırnaq bağlanıb, dırnaqdan sonra nöqtə qoyulub. Və həmin cümlə sual cümləsi də ola bilər, nida cümləsi də ola bilər. Bu zaman sual işarəsi vasitəsiz nitqin içərisində və nida işarəsi də vasitəsiz nitqin içərisində verilir. Müəllif sözlərindən əvvəl və sonra işlənən vasitəsiz nitq ayrı-ayrı cümlələr olduqda müəllif sözündən sonra nöqtə və tiri qoyulur. Burada artıq virgül yox, nöqtə qoyulur və tiri çəkilir. Əziz şagirdlər, gəlin bir neçə nümunəyə baxaq. Onu lap çoxdan tanıyıram. Bu vasitəsiz nitqdir. Dedi. Uşaqlıq yoldaşımdır. Bu da vasitəsiz nitqin davamıdır. Ona görə də sxemimiz dırnaq içərisində böyük V, virgül, tiri, kiçik M, virgül, tiri və kiçik M dırnaqları bağlayırıq. Nöqtə qoyuruq. Niyə? Çünki nəqli cümlədir. Məni görəndə gülümsüyür. Bu, müəllif sözüdür. Necəsən, balaca, hazırsan mı? Bu sual cümləsidir, deyərdi. Bu da müəllifin sözüdür. Beləliklə, sxemimiz müəllifin sözü M, qoşa nöqtə, dırnaq və sual cümləsi olduğu üçün sual işarəsi dırnağı bağlayıb, tiri çəkib, kiçik M yazırıq və sonunda nöqtə qoyuruq. Bəzən müəllifin sözləri ilə vasitəsiz nitq növbələşə bilir. Mirzə toxtaq səslə bu müəllifin sözüdür. Get doktor vasitəsiz nitqdir. Növbələşir müəllifin sözü ilə dedi. Uşaqlar evdə təkdir. Bu isə vasitəsiz nitqdir. Deməli, sxemimiz necə olacaq? Əvvəl gəlir müəllifin sözü böyük M. Müəllifin sözündən həm əvvəl, həm sonra virgül tiri qoyulur və vasitəsiz nitq davam edir. Nəqli cümlə olduğu üçün dırnaqlar bağlanır və dırnaqdan sonra nöqtə işarəsi qoyulur. Əziz şagirdlər, 20-ci tapşırıqda bizdə mətndən verilmiş sxemlərə uyğun cümlələr seçib yazın. Hansı sözlər böyük hərflə yazılmalıdır? Burada bir kişi ölərkən oğlanlarını çağırıb, oğlanlarım, hər yurtda bir ev tikin deyə vəsiyyət etdi. Bir kişi ölərkən oğlanlarını çağırıb, bu müəllifin sözüdür və vasitəsiz nitq böyük hərflə yazılmalıdır. Növbəti cümlədə bir qoca kişi oğlanları çox məyus görüb səbəbini soruşur. Qardaşlar deyirlər, necə qəmgin olmayaq ki, atamızın vəsiyyətini yerinə yetirməyə gücümüz çatmır. Burada əvvəl gəlir müəllifin sözü, bu isə vasitəsiz nitqdir və müəllifin sözü böyük M, qoşa nöqtə, tiri, böyük V kimi işarə edirik. Və axırıncı sxemimiz bu cümlə əsasındadır. Oğlanlar qocaya çox sağ olun, müdrik ata deyib gedirlər.
Oğlanlar qocaya müəllifin sözüdür. Çox sağ olun müdrik ata, bu vasitəsiz nitqdir. Nida cümləsi olduğu üçün biz vasitəsiz nitqin içərisində nida işarəsini qoymuşuq, dırnaqları bağlayıb müəllifin sözünü qeyd etmişik. Fərqləndirilmiş cümləni elə dəyişin ki, müəllifin sözü əvvəl, sonra vasitəsiz nitq, müəllifin sözü və vasitəsiz nitq, yəni növbələşmə olsun. Özünüz də müxtəlif vasitəsiz nitqli cümlələr yazın. Sizin fikrinizcə, yaxşı dost kimə deyilir? Əziz şagirdlər, fərqləndirilmiş cümləni biz dəyişdik. Qardaşlar, necə qəmgin olmayaq ki, deyirlər, atamızın vəsiyyətini yerinə yetirməyə gücümüz çatmır. Əziz şagirdlər, bu müəllifin sözüdür. Qardaşlar, necə qəmgin olmayaq ki, vasitəsiz nitqdir. Deyirlər, müəllifin sözüdür. Atamızın vəsiyyətini yerinə yetirməyə gücümüz çatmır isə vasitəsiz nitqin davamıdır. Beləliklə, bu cümlədə müəllifin sözü vasitəsiz nitqlə növbələşmişdir. Və sizə tapşırıq olaraq, Maral Gölün yerləşdiyi bölgəyə yaxın yerdə yaşayan şagirdlərin nəzərinə bir plan verilib və həmin plana əsasən siz tapşırıqları yerinə yetirəcəksiniz. Və yaxud Azərbaycanın müxtəlif bölgələrindəki şagirdlər də yaşadıqları ərazidə tarixin bizə yadigar qoyduğu qalalar, abidələr, tikililər haqqında təqdimat hazırlayıb həm yaşıdları ilə paylaşsa, yaxşı olar, təqdimatlarınızın məzmunlu və dolğun olmasına çalışın. Eyni zamanda siz bu təqdimatları yoldaşlarınızla da paylaşa bilərsiniz. Əziz şagirdlər, sağ olun, növbəti dərslərə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu vektorun ədədə vurulmasıdır. Biz sizinlə indiyə qədər vektor anlayışını öyrənəndə, vektorların toplanması və çıxılmasının paraleloqram qaydasını, üç bucaq qaydasını və koordinatları ilə, yəni komponentləri ilə verilmiş vektorlar üzərində müxtəlif hesab əməllərini apardıq. Məhz bugün sizinlə vektorun ədədə vurulmasını öyrənəcəyik. Əvvəlcə, deyək ki, bizə verilən vektor A vektorudur. Onu bu şəkildə ifadə edək. Hər hansı bir K ədədi götürsək, yəni istənilən bir ədəd götürsək, təbii ki, sıfırdan fərqli qeyd etmək lazımdır, çünki sıfırı istənilən ədədə vurduqda sıfır alınır deyə K-nı sıfırdan fərqli olaraq seçsək, onda K ədədinin A vektoruna vurulmasını KA şəklində yazırlar. Və ədədi vektora vurduqdan sonra o vektorun uzunluğu K vurulsun A şəklində yazılır. Niyə modulda K? Çünki K sıfırdan kiçik ədəddə ola bilər, sıfırdan böyük ədəddə ola bilər və uzunluq heç vaxt mənfi olmur deyə ona görə K-nı modulda yazırıq ki, uzunluq həmişə müsbət ədəd olsun. Vektorun ədədə vurulması ilə bağlı aşağıdakı kimi qeydlər yazmaq olar. Birinci, K müsbət ədəd olarsa, A vektoru ilə K vurulsun A vektorları eyni istiqamətli olacaq. Eyni istiqamətli olacaq. Yəni, A vektoru deyək ki, bu vektordur. K-nı A-ya vurduqdan sonra əlbəttə ki, onun uzunluğu K dəfə artır. Deyək ki, K A vektoru isə bu olacaq. Yəni, onlar eyni istiqamətli olacaq və paraleldir təbii ki. İkinci, əgər K sıfırdan kiçik olarsa, onda A vektoru ilə K vurulsun A vektoru əks istiqamətli olacaq. Yəni, deyək ki, A vektoru bu şəkildədirsə, onda K vurulsun A vektoru uzunluğu K dəfə böyüyəcək, onda K A vektoru bu şəkildə olacaq. Çünki K sıfırdan kiçikdirsə, mənfi ədəddir. Mənfi ədədə vurduqda vektorun istiqaməti dəyişdiyi üçün A və K A vektorları əks istiqamətli olacaq. Və üçüncü əsas qeydimizi desək, ümumiyyətlə,
A vektoru ilə K vurulsun A vektoru hər zaman paralel olacaq. Və bu paralelliyə kolinear, yəni A və K A vektorları paraleldir. Bir sözlə, kolineardır. Vektorun ədədə vurulmasının xassələrini qeyd etsək, birinci xassə paylama qanunu kimi göstərsək, NA üstə gəl NB, yəni istənilən N ədədini A vektoruna, istənilən N ədədini B vektoruna vurduqda o vektorların cəmini N-i mötərizə xaricinə çıxarıb N A plus B şəklində yazmaq olar. Digər tərəfdən, K vurulsun A vektoru, üstə gəl N vurulsun A vektorunun cəmini, yəni onların ikisinin cəmini A vektorunu mötərizə xaricinə çıxarıb K plus N vurulsun A vektoru şəklində yazmaq olar. Və bunu göstərdiyimiz kimi şəkillə də təsvir edək. Əgər A vektoru və B vektoru müəyyən uzunluğa malikdirsə, yəni məsələnin şərtindən asılı olaraq, onda NA vektoru, A vektorunun N dəfə böyüməsi, NB vektoru, B vektorunun uzunluğunun N dəfə böyüməsi deməkdir. Və bu vektorların cəmini ifadə edən vektoru tapmaq üçün vektorların toplanmasının paralelogram qaydasını yadımıza salırıq. Paralel köçürmədən istifadə edərək NA vektorunu və NB vektorunu elə köçürürük ki, tərəfləri NA və NB olan paralelogram qururuq. NB vektorunu paralel köçürməklə bu şəkildə, NA vektorunu da paralel köçürməklə bu şəkildə yazsaq və nəticədə bu vektorların cəmini ifadə edən vektoru bu şəkildə göstərmiş oluruq. Yəni, bu axırıncı çəkdiyimiz vektor NA üstə gəl NB vektorunu ifadə edir. Digər tərəfdən, KA üstə gəl NA vektoru, yəni A vektorunu K dəfə, digər tərəfdən A vektorunu N dəfə böyütsək və onların cəmini bu şəkildə yazsaq, onu şəkillə belə ifadə etmək olar. A vektoru, bu KA, yəni A vektorunun K dəfə böyüməsi, A vektorunun N dəfə böyüməsi, NA və bu vektorların cəmini ümumi şəkildə bu vektorla, yəni göstərdiyimiz bu vektorla ifadə etmək olar. A vektoru əgər komponentləri ilə verilibsə x, y şəklində, onda istənilən N ədədi üçün NA vektorunu, NA bərabərdir, N ədədini A vektoruna vurmaq, N ədədini A vektorunun hər bir komponentinə vurmaq deməkdir. Yəni, NX və NY şəklində yazmaq olar. Məsələn, deyək ki, A vektoru 2, 3, 3 A vektoru olacaq. 3 ədədini hər bir komponentə vursaq, 3 vur 2, 6, 3 vur 3, 9. A vektoru 2, 3, mənfi 3 A vektoru bərabərdir. Mənfi 3 ədədini həm 2-yə, həm də 3-ə vursaq, mənfi 3-ü 2-yə vurduqda mənfi 6, mənfi 3-ü 3-ə vurduqda mənfi 9 alırıq. Beləliklə, əvvəl də qeyd etdiyimiz kimi, əgər ədəd müsbətdirsə, ədədi vektora vurduqdan sonra alınan vektorla əvvəlki vektor eyni istiqamətli, baxaq, A, 2, 3, 3 müsbət olduğu üçün 6, 9 vektoru. Bu və bu vektorlar eyni istiqamətli. A vektoru 2, 3, mənfi 3 A vektoru. Mənfi 3-ə vurduğumuz üçün komponentlərin işarələri əksinə dəyişir və bu o deməkdir ki, A və mənfi 3 A vektoru əks istiqamətli olacaq. Eyni istiqamətli, əks istiqamətli. Verilən nümunəyə diqqət edək. Komponentləri ilə verilmiş A və B vektorları üçün 3A-2B vektorunun uzunluğunu tapmaq tələb olunur. Yəni, mütləq qiymətini
tapmaq tələb olunur. Birinci, 3A vektorunu tapaq. Müsbət ədədi vektora vurduqda uyğun komponentlərə vururuq və işarə dəyişmir. 3 vur mənfi 2, mənfi 6, 3 vur 1, 3. İkinci, mənfi 2B vektorunu təyin edək. Mənfi 2 sıfırdan kiçik olduğu üçün mənfi ədədi vektora vurduqda həmin vektorun özü ilə əks istiqamətli vektor alınır. Komponentlər işarəsini əksinə dəyişir. Onda, mənfi 2-ni mənfi 1-ə vuranda 2, mənfi 2-ni 2-ə vuranda mənfi 4 alırıq. İndi isə 3A üstə gəl mənfi 2B vektorunun komponentlərini tapaq. Bu, komponentləri ilə verilmiş 2 vektorun toplanması qaydasına əsasən, bu vektorun birinci komponentinə x, ikinci komponentinə y desək, x birinci komponent uyğun birinci komponentlərin cəminə, y ikinci komponent uyğun ikinci komponentlərin cəminə bərabər olacaq. Beləliklə, 3A üstə gəl mənfi 2B vektorunu çıxılsın 2B şəklində yazsaq, onda vektorların toplanmasına görə mənfi 6 üstə gəl 2, mənfi 4, 3 üstə gəl mənfi 4, mənfi 1 alırıq. Onda komponentləri ilə verilmiş vektorun uzunluğunun tapılmasına görə 3A minus 2B vektorunun uzunluğu kök altında mənfi 4-ün kvadratı 16, mənfi 1-in kvadratı 1, beləliklə bu vektorun uzunluğu kök altında 17 olacaq. Digər nümunəyə diqqət edək. A vektoru x üstə gəl 2 və 3, B vektoru 2 və mənfi 1-dir. X-in hansı qiymətində 2A və 3B vektorları kollinear olar, yəni paralel olar. Əvvələ qayıtsaq, istənilən K ədədini A vektoruna vuranda KA vektoru alırıq. Yəni, K ədədini vektora vurmaq, K ədədini vektorun hər bir komponentinə vurmaq deməkdir. Bu o deməkdir ki, istənilən A vektoru ilə alınan KA vektorunun komponentləri mütənasib olacaq. Çünki KA vektorunun komponentləri K ədədini A-nın komponentlərinə vurmaqla alınır. Bu o deməkdir ki, A vektoru ilə nəticədə aldığımız KA vektoru paralel olur. Yəni, paralel vektorların, kollinear vektorların uyğun komponentlərinin nisbəti mütənasib olur. Onda bunu qeyd kimi yazsaq, A vektoru x, y, B vektoru m, n olsa, əgər A və B vektorları kollinear olarsa, yəni paralel olarsa, onda m-in x-ə nisbəti n-in y-ə nisbətinə bərabərdir. Təbii ki, burada x, y hər ikisi sıfırdan fərqli olmalıdır. Onda nümunəmizə diqqət edək. Bizdən soruşulan vektorlar 2A olduğu üçün əvvəlcə 2A vektorunu tapaq. 2A vektoru A-nın hər bir komponentini 2-ə vurmaqla alınır. 2x üstə gəl 4 və 6. Digər tərəfdən 3B vektorunu tapaq. 3B vektoru 3-ü B vektorunun hər bir komponentinə vurmaqla alınır. Yəni, 3 vur 2, 6, 3 vur mənfi 1, mənfi 3 alırıq. Və vektorların kollinearlıq şərtinə əsasən uyğun komponentlərin nisbəti mütənasibdir. Onda 6 böl 2x plus 4 bərabərdir mənfi 3 böl 6. Burada ixtisar aparsaq, mənfi 2-də 1 alırıq və asanlıqla hesablasaq, mənfi 12 bərabərdir 2x plus 4, 2x bərabərdir mənfi 16 və x mənfi 8 alınır. Beləliklə, x-in mənfi 8 qiymətində bu vektorlara əsasən 2A və 3B vektorları kollinear olacaq, yəni paralel olacaq.
Və nəhayət sonuncu nümunəmizə diqqət edək, olduqca maraqlı misaldır. Yəni, vektorların toplanmasının və çıxılmasının ümumilikdə ifadə edən bir tapşırıqdır. A, B, C, D paralelogramı verilib. BC tərəfi üzərində X nöqtəsi, yəni X qeyd olunub. CD parçası üzərində isə Y nöqtəsi qeyd olunub və BX bərabərdir 3XS şərti ödənir. DY isə YS-yə bərabərdir. Yəni, bu hissələr bərabər. BX 3XS olduğu üçün bura hər hansı bir M hərfi yazsaq, onda BX 3M olacaq. Onda verilənləri hər bir şəkilin üzərində qeyd etsək, əgər AB vektoru A-ya bərabərdirsə, onda bu yarı bölündüyü üçün A böl 2, A böl 2, M 3M, eyni şeyləri bütün şəkillərdə qeyd etsək, A böl 2, A böl 2, M 3M, A böl 2, A böl 2. Qeyd edirəm ki, bu tapşırıq kitabınızda sadəcə bir şəkil üzrə verilib. Həllər qarışmasın deyə bunların hər birini ayrı şəkil üzrə həll etməyə çalışaq. Birinci, AX vektorunu A və B ilə ifadə etmək lazımdır. Əvvəlcə AX vektorunu qeyd edək. AX vektoru. Deməli, AX vektorunu AB və AD ilə, yəni A və B ilə ifadə etmək üçün bu şəkildə işarələmələr aparsaq, onda AB üstəgəl vektorların toplanmasının üçbucaq qaydasına görə bir vektorun sonu digər vektorun başlanğıcıdırsa, onda bu vektorların cəmi birincinin başlanğıcı ilə ikincinin sonuna bərabərdir. Yəni, AX-ə AB üstəgəl BX bərabərdir AX, AB vektorunu A ilə üstəgəl BX vektoru. Bütün vektor uzunluğunu B ilə ifadə etdiyimizdən, onda BX vektoru B-nin 4-də 3-üdür. 4-də 3 B bərabərdir AX vektoru. Yəni, AX vektorunu A və B ilə ifadə etdik. Əgər BC vektoru ilə AD vektoru təbii ki, eynidir, onun uzunluğunu B ilə ifadə etmiş isə, onda 1 böl 3 nisbətində bölündüyü üçün BX B-nin 4-də 3-ü olacaq. İkinci şərtə baxaq, AY vektoru. AY vektorunu şəkildə göstərsək, AD vektoru və DY olaraq qeyd etsək, onda yenə vektorların toplanmasının üçbucaq qaydasına görə AD vektoru ilə DY vektorunun, DY vektorunun cəmi AY vektoru olacaq. AD vektoru B ilə ifadə olunub, DY vektoru da Y nöqtəsi CD parçasının orta nöqtəsi olduğu üçün A böl 2 vektoru ilə ifadə etmək olar. Və nəhayət, üçüncü şərtə baxaq, DX vektoru. DX vektorunu şəkildə göstərsək, XC vektorunda göstərsək, yenə vektorların toplanmasının üçbucaq qaydasına əsasən DX vektoru ilə XC vektorunun cəmi DC vektoruna bərabərdir. DX vektorunu tapılması tələb olunur. DX bərabərdir. DC minus XC. DC. DC vektoru bütövlükdə A-nı ifadə etdiyi üçün A minus XC vektoru isə yenə də BC parçası 1 bölü 3 nisbətində bölünübsə, onda XC vektoru bütöv B-nin 4-dən 1-i olacaq. Yəni, 4-də 1, B. Beləliklə, biz sizinlə bugün vektorun ədədə vurulmasını öyrəndik. Bir də qısa şəkildə təkrar edirəm. K ədədini A vektoruna vurmaq, K
K-nı A-nın hər bir komponentinə vurmaq deməkdir. Və nəticədə alınan K-A vektorunun uzunluğunu modulda K və modulda A şəklində yazırıq. Uzunluğun modula A olduğu sizə bəllidir. K-nın modulda yazılmasının səbəbi isə müsbət və ya mənfi ədəd olduqda uzunluq mənfi olmadığı üçün K modulda yazılır. Əgər K ədədi müsbət ədəddirsə, onda K-nı A-ya vurduqdan sonra alınan K-A vektoru ilə A vektoru eyni istiqamətli, K sıfırdan kiçik olduqda alınan K-A vektoru ilə A vektoru əks istiqamətli olacaq. Dərsliyinizdə mövzu ilə bağlı tapşırıqları ev tapşırığı olaraq həll etməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, hər birinizi fizika dərsində xoş gördük. Bugünkü dərsimizin mövzusu nüvənin rabitə enerjisidir. Siz bu dərsimizdə həmsinin atom nüvə hadisələrində istifadə olunan bəzi fiziki kəmiyyətlər və onların vahidlərini də öyrənəcəksiniz. Deməli, əziz şagirdlər, bilirsiniz ki, proton-neytron modelinə görə nüvə protonlardan və neytronlardan ibarətdir. Bunlara birlikdə nukleonlar deyilir. Nukleonlar arasında güclü qarşılıqlı təsir qüvvələri və ya nüvə qüvvələri adlandırılan qüvvələr mövcuddur. Əgər bu qüvvələr olmasaydı, onda nüvə dayanıqlı olmazdı. Yəni, protonlar arasında olan klon itələmə qüvvələri nüvənin dağılmasına səbəb olardı. Bilirsiniz ki, eyni işarəli elektrik yüklərinə malik zərrəciklər bir-birini itələyir. Protonlar müsbət yükə malik olduğu üçün bir-birini itələyər və beləliklə nüvə dayanıqsız olardı. Amma nüvə qüvvələri protonlar arasında olan klon itələmə qüvvələrindən çox böyük olduğu üçün bu qüvvələr nüvənin dağılmasının qarşısını alır. Qeyd edək ki, nukleonlar arasında qravitasiya cazibə qüvvələri də mövcuddur. Amma bu qravitasiya qüvvələri klon itələmə qüvvələrindən çox-çox kiçik olduğu üçün bu qüvvələr nüvənin dağılmasının qarşısını ala bilməzdir. Deməli, nüvənin dayanıqlığını təmin edən qüvvələr cazibə xarakterli olan nüvə qüvvələridir. Buna biz bir daha təkrar edək ki, güclü qarşılıqlı təsir qüvvələri də deyirik. Nüvəni nukleonlara parçalamaq üçün nüvə qüvvəsinə qarşı iş görmək lazımdır və ya nüvəyə enerji vermək lazımdır. Nüvəni ayrı-ayrı nukleonlara parçalamaq üçün lazım olan minimal enerjiyə nüvənin rabitə enerjisi deyilir. Nüvənin rabitə enerjisi 1905-ci ildə Einsteinin verdiyi E bərabər MC kvadratı, yəni kütlə ilə enerji arasında asılılığı ifadə edən düsturla hesablana bilir. Burada Y enerji, M cismin sükunət kütləsi, S isə işığın vakumda yayılma sürətidir, yəni S bərabərdir 3 vuraq 13.8 metr bölək saniyədir. Deməli, nüvəni ayrı-ayrı nukleonlara parçalamaq üçün nüvəyə enerji vermək lazımdır. Əksinə, nukleonlar birləşərək nüvə əmələ gətirdiyi zaman isə müəyyən miqdarda enerji ayrılır. Belə demək olar ki, nüvənin enerjisi ayrı-ayrı nukleonların enerjiləri cəmindən kiçikdir. Bu enerjilər fərqini delta Y kimi işarə etsək, onda delta Y enerjisinə müəyyən bir kütlə uyğun gəlir ki, buna kütlə defekti deyilir. Biz həmin kütləni delta M hərfi ilə işarə edək. Onda yaza bilərik ki, delta Y bərabər delta M vuraq S kvadratı. Qeyd etdiyimiz kimi, delta M kütlə defekti adlanır. Yəni, nüvənin sükunət kütləsi bu nüvəni təşkil edən nukleonların ayrı-ayrılıqda sükunət kütlələri cəmindən kiçikdir. Yəni, yaza bilərik ki, M nüvə kiçikdir. Z vuraq M proton, üstə gələk N vuraq M neytron. Burada Z yük ədədidir, yəni protonların sayıdır. M proton bir protonun kütləsidir, N neytronların sayıdır, M neytron isə neytronun kütləsidir. Böyük M, N işarəsi ilə nüvənin kütləsini işarə etmişəm. Onda biz yaza bilərik ki, delta M bərabərdir Z vuraq M proton, üzərinə gələk N vuraq M neytron, çıxaq M nüvə. Bu yazdığım ifadə kütlə defektinin düsturudur.
Bu delta m'in yazdığımız düsturunu delta'ya beraber de delta'yı vurak s kvadratı ifadesinden nezere alsak, rabite enerjisinin alarak ki delta'ya beraberdir. Z vurak m proton, üzerine gelen n vurak m neytron, sıxak m nüvə vurak s kvadratı. Nüvənin rabite enerjisi çok büyük qiymətə malikdir. Məsələn, deyək ki, dəmir 26-56 nüvəsinin rabitə enerjisi necə hesablanır, onu qeyd edək. Yaza bilərik ki, delta Y bərabərdir. Dəmir atomunun nüvəsində 26 proton var, yəni yük ədədi 26-dır. Ona görə yazıram, 26 vuraq M proton üzərinə gələk. Kütlə ədədi 56 olduğu üçün onda neytronların sayı 56 çıxaq 26 olacaqdır. Yəni biz neytronların sayını kütlə ədədi çıxaq yük ədədi şəklində yaza bilərik. 56 çıxaq 26, yəni neytronların sayı 30 olacaqdır. Yazırıq 30 vuraq M neytron çıxaq M nüvə vuraq S kvadrat. Yəni biz dəmir atomunun nüvəsinin rabitə enerjisini bu ifadə ilə göstərə bilərik. Digər kimyəvi elementlərin rabitə enerjisini də buna uyğun şəkildə göstərə bilərik. Bilirsiniz ki, enerjinin vahidi joule-dur, amma atom nüvə fizikasında rabitə enerjisini mega elektron voltlarla ifadə edirlər. 1 elektron volt elektronun potensiallar fərqi 1 volt olan iki nöqtə arasında sürətləndiyi zaman qazandığı kinetik enerjiyə bərabərdir. 1 elektron volt bərabərdir 1.6 vuraq 10 üstü mənfi 19 joule-dur. 1 kilo elektron volt bərabərdir 10 üstü 3 elektron volt. Bu da bərabər olacaqdır 1.6 vuraq 10 üstü mənfi 16 joule və yaxud 1 mega elektron voltu joule-la ifadə edək. 1 mega elektron volt bərabərdir 10 üstü 6 elektron volt. Bu da bərabər olacaqdır 1.6 vuraq 10 üstü mənfi 13 joule. Bir daha qeyd edək ki, rabitə enerjisi nüvəni ayrı-ayrı nukleonlara parçalamaq üçün lazım olan ən kiçik, yəni minimal enerjiyə deyilir. Bir nuklona düşən rabitə enerjisinə isə xüsusi rabitə enerjisi deyilir. Xüsusi rabitə enerjisinin düsturunu bu cür yaza bilərik. Epsilon bərabərdir Y bölək A. Burada epsilon xüsusi rabitə enerjisidir. Y nüvənin rabitə enerjisidir. A isə kütlə ədədidir. Xüsusi rabitə enerjisinin vahidini 1 mega elektron volt bölək nuklon şəklində göstərə bilərik. Məsələn, deyək ki, oksigen 8-16 nüvəsinin xüsusi rabitə enerjisi necə hesablanar? Epsilon bərabərdir. Rabitə enerjisini bölərik 16-ya, yəni kütlə ədədinə və yaxud ferrum 26-56 nüvəsinin xüsusi rabitə enerjisini epsilon bərabərdir Y, yəni Y dəmir nüvəsinin, ferrum nüvəsinin rabitə enerjisidir. Bölək 56 şəklində, yəni kütlə ədədinə bölməklə yaza bilərik. Xüsusi rabitə enerjisi hər bir kimyəvi element üçün müxtəlif qiymətlərə malikdir. Hidrogen nüvəsinin xüsusi rabitə enerjisi 0 qəbul olunur. Çünki hidrogen 1-1 nüvəsində, yəni protium adlanan atomda 1 proton mövcuddur. Hidrogen 1-2 nüvəsinin xüsusi rabitə enerjisi təqribən epsilon bərabərdir. 1.1 mega elektron volt bölək nuklondur. Kütlə ədədi artdıqca elementlərin xüsusi rabitə enerjisi artır. Yəni, kütlə ədədinin artması ilə xüsusi rabitə enerjisi artır. Təxminən, kütlə ədədi 60-a yaxın olan kimyəvi elementlərin xüsusi rabitə enerjisi ən böyük qiymətə malikdir. Məsələn, dəmir nüvəsinin xüsusi rabitə enerjisi ən böyük qiymətə malikdir. Kütlə ədədinin sonrakı artması hesabına isə xüsusi rabitə enerjisi azalır. Çünki bu halda ağır nüvələrdə
yük ədədi artdığı üçün protonlar arasında olan klon itələmə qüvvələri böyüyür və bu klon itələmə qüvvələrinin böyüməsi hesabına, artması hesabına rabitə enerjisi azalır. Əziz şagirdlər, siz bugünkü dərsimizdə kütlə defekti, nüvənin rabitə enerjisi, xüsusi rabitə enerjisi, həmçinin atom nüvə hadisələrində istifadə olunan bəzi fiziki kəmiyyətlər və onların vahidlərini öyrəndiniz. Dərsliyinizdə mövzumuzun sonundakı sual və tapşırıqları, məsələləri işləməyi unutmayın. Növbəti dərsdə görüşənə dək. Sağ olun. Salam əziz şagirdlər. Bugünkü dərsimiz 9-cu sinif Azərbaycan tarixindən Cənubi Azərbaycan müharibədən sonrakı dövrdə və 1970-80-ci illərdə Azərbaycan SSR-də mədəniyyətin inkişafı. Cənubi Azərbaycanda 2-ci dünya müharibəsindən sonra sosial-iqtisadi problemlər qalmaqda idi. Əhalinin əksər hissəsi yoxsulluq içərisində idi. 1941-46-cı illərdə baş vermiş Seyid Cəfər Pişəvərinin hərəkatı yatılsa da, bu hərəkatın təsiri nəticəsində yeni çıxışlar başlandı. İranda və eləcə də Cənubi Azərbaycanda sosial gərginliyi azaltmaq məqsədi ilə 1960-cı illərdə Ağ İnqilab adlı İslahatlar proqramı irəli sürüldü. Bu islahatlar nəticəsində ölkədə, eləcə də Cənubi Azərbaycanda kəndlərin 80% torpaq sahibi oldu. Lakin ölkədə sənaye inkişafı çox lənt gedirdi. İranda xalqlar arasında farslaşdırmaq siyasəti aparılırdı. Bu siyasət nəticəsində Cənubi Azərbaycanda türk dili qadağan edilmiş, qəzet, jurnal, kitablar nəşri dayandırılmışdı. Hətta türk dilində bundan əvvəl nəşr edilmiş kitablar, qəzetlər, jurnallar məhv edilmişdi. 1977-ci ildə Seyid Cəfər Pişəvərinin hərəkatının il dönümü münasibəti ilə tədbirlər həyata keçirildi. Daha sonra 1978-ci ildə fevral ayının 18-də o zamançı dini liderlərin çağırışı ilə 10 minlərlə insanlar Təbrizdə dinc nümayişlər, mitinglər təşkil etdi. Bu mitinglər daha sonra isə üsyana çevrildi. 1978-ci il 18 fevral Təbriz üsyanı İran İslam İnqilabının ilk müjdəsidir. Bu üsyanda ilk dəfə olaraq Şaha ölüm şüarı səsləndirilmişdi. 1979-cu il yanvarında Şah hökuməti devrildi. 1979-cu ilin aprelin 1-də isə Ümumi Rəhs Sorusu ilə İranda İslam Respublikası yaradıldı. Cənubi Azərbaycanda inqilabdan sonra da çoxsaylı kitablar, qəzetlər, jurnallar türk dilində nəşr edilməyə başladı. Bu jurnallardan ən uzun ömrüsü isə o zamanki ictimai xadim, dəyərli alim Cavad Heyətin rəhbəli etdiyi varlıq jurnalı idi. Hal-hazırda Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında mehriban qonşuluq siyasəti uğurla davam etdirilir. 1970-80-ci illərdə ölkəmizdə mədəniyyətin inkişafı haqqında məlumat verək. 1970-80-ci illərdə Azərbaycan Sovet Sosialist Respublikası Sovet İttifaqında öz iqtisadi göstəricilərinə görə ön sıralarda idi. İqtisadi inkişaf mədəniyyət sahəsində də inkişafa səbəb olmuşdur. 1970-80-ci illərdə təhsil sahəsində yeni uğurlar əldə edilmişdir. Bu uğurlardan biz yeni ali təhsil ocaqlarının yaranmasını misal göstərə bilərək, bunlardan İnşaat Mühəndisləri İnstitutu, Naxçıvanda və Xankəndində Pedagoji İnstitutlar, Gəncə Texnoloji İnstitutunu adını çəkmək olar. 1971-ci ildə isə Azərbaycan SSR-də hərbi kadr hazırlamaqdan ötürü o zamanki rəhbər Heydər Əliyevin səyi nəticəsində Cəmşir Naxçıvanski adına orta ixtisaslaşdırılmış hərbi məktəb fəaliyyətə başladı. 1970-80-ci illərdə elmin inkişafında da böyük uğurlar əldə edilmişdir. Bu zaman Şamaxıda inşa edilmiş Şamaxı Astrofizika Rəsədxanası Sovet İttifaqında böyük elmi müəssisələrdən biri sayılır. Görkəmli geoloq Fərman Salmanovun səyi nəticəsində Sibirdə neft və qaz yataqları aşkar edilmişdir. Bu dövrdə həmsinin Azərbaycan Sovet Ensiklopediyası, Sovet Türkologiyası jurnalları da çapdan çıxmağa başlamışdır. Ədəbiyyat sahəsindən gəldikdə bizim ədəbiyyat xadimlərimizdən
Rəsul Rızanı, İlyas Əfəndiyevi, İsmail Şıxlını, Bəxtiyar Vahabzadə, Yusuf Səmədoğlu və digərlərinin adlarını çəkmək olar. Türkçülüyün inkişaf etdirilməsində böyük xidmətləri olmuş və buna görə də günahlandırılıb Sibirə sürgün edilən Hüseyin Cavidin nəşi 1982-ci ildə Heydər Əliyevin səyi nəticəsində vətənimizə gətirildi və Naxçıvanda dəfn edildi. 1977-ci ildə Şuşa tarixi memarlıq qorğuna çevrildi. Vaqifin qəbri üzərində möhtəşəm abidə ucaldıldı. Bu dövrdə azərbaycanlı bəstəkarlardan Fikrət Əmirovu, Şəfiqə Axundova və digərlərinin adlarını da qeyd etmək olar. Şəfiqə Axundova dünya tarixinə ilk opera yazan qadın bəstəkar kimi daxil olmuşdur. Azərbaycan teatr və kino sənətində də böyük uğurlar əldə etmişdir. Bu dövrdə Nəsimi, Axırıncı Aşırım, Dədə Qorqud və digər filmlər Azərbaycan kinosunun qızıl fonduna daxil edilmişdir. İstedadlı rəssamlardan Tahir Salahov, Toğrul Nərimənbəyov, Lətif Kərimov və digərlərinin adlarını çəkmək olar. Heykəltaraşlarımızdan Cəlal Qaryağdı, Ömər Eldarov, Tokay Məmmədov və digərlərinin adlarını xüsusilə qeyd etmək lazımdır. 70-80-ci illərdə Bakıda bir çox sosial obyektlər də istifadəyə verilmişdir. Bunlardan biz 1970-ci illərdə inşa edilmiş Bakı Dəniz Bağzanlı, indiki Heydər Əliyev adına Respublika Sarayını, 80-ci illərdə inşa edilmiş Gülüstan Sarayını göstərə bilərik. O zaman Azərbaycanda hakimiyyətdə olan Heydər Əliyevin uzaqgörən siyasəti nəticəsində ölkəmizdə mədəni sahəsində böyük uğurlar əldə edildi. Bu uğurlar nəticəsində isə ölkəmizdə güclü milli oyanış hadisəsi baş verdi. Əziz şagirdlər, bugünkü dərsimiz də bu qədər. Mövzunun sonundakı sual və tapşırıqları həll etməyi unutmayın. Gələcək dərslərdə görüşmək ümidi ilə sağ olun.